mətriz izləyicilərimiz bu dəfə şikayətçimiz Mingəçevir şəhərindən gəldi. Şəhər Nur şəhəri olmasına baxmayaraq məmurlar tərəfindən vətəndaşın gününü qaranlıq sindana çevrilib. Vətəndaş Həsənzadə Elçin Yusif oğlu 15 ilə yaxın jurnalistlikə fəaliyyəti ilə məşğul olub. O, məmurlar tərəfindən böhtan atılaraq həbs olunduğunu bildirir. Vətəndaş eyni zamanda onun keçmiş fəaliyyəti ilə bağlı onu heç bir yerdə işə qəbul etmədiyini də bildirir. Daha ətraflı Elçin Həsənzadənin iddialarını özündən dinləyək. Mən Həsənzadə Elçin Yusif oğlu, cəmiyyətə müraciətim sosial problemlərimin çox olması, dolana bilməməyim, işsizliklə bağlıdır. Məlumat üçün bildirirəm ki, mən Jurnal əməşlə yaxında jurnalistlikə fəaliyyətindən məşğul olmuşam və jurnalist fəaliyyətimə görə də 2021-ci ilin e, deməli mart ayının 2-sində Şəki Apellyasiya Məhkəməsində 147-148-ci maddə ilə, yəni şə, e, böhtan və təhqir maddəsi ilə Müngəsser İcra Hakimiyyətinin və onun məmurları tərəfindən şəhrlərin pəbisi atmışam. 8 ay həbsdən sonra 2021-ci ilin noyabr ayının 2-sindən artıq 1 il 3, 3 ay 2 aya yaxındır ki, mən azadlıxdayam. Bu illər ərzində mən e, reabilitasiya olmalıyəm. Dövlət mənə iş verməlidir dolandırımda yoxdur. Məlumat üçün bildirim ki, mən həbsdə olarkən bir qız övladım dünyaya gəlib, artıq 1 1 yaş 3 aylıqdır. Bu adamın e, bu uşağı e, dolandırmaq üçün məni heç işlətmədiyini görür, uşağı dolandıra bilmirəm. Demək olar ki, uşaq e, yeməksiz uşaq yeməkləri, pampes və digər məhsullarda ki, mən onları ala bilmirəm. Harada müraciət edim? Dövlət orqanları siyasi fəaliyyətimə görə, müstəqil jurnalist olduğuma görə, cəfətçi olduğuma görə mənə iş vermirlər. Mən buradan dövlət orqanlarına müraciət edib bildirirəm ki, mənim artıq borclarım demək olar ki, çoxdur. Borcumun səbəbi də odur ki, mən deməli 2005-ci ildə Yüksək namə qəzetində işləyərkən bankdan kredit götürdük ki, qəzetin inkişafı üçün. Sonradan da bizim qəzet dayandı, fəaliyyəti dayandırılandan sonra mən qalmışam işsiz. O pulu da ödeyə bilmirəm. Artıq mənim ölkədən Ümumrespublika çıxışıma qadağa qoyulub. Borcu mən ödəməyirəm. İşin məhkəmə məndən bağlı qərar verib kimin nə qədər pulu ödəməliyəm. Bu pulu da ödeyə bilmirəm. İşləmirəm. Dövlət Sosial Müdafiə Nazirliyinə də müraciət eləməmişəm. Daha doğrusu eləmişəm, amma mənə bildiriblər ki, sənə düşmür. Sənin ə, ailəndən kimsə işləməlidir. Mən başa düşə bilmirəm. İşləyənə verirlər dövlət sosialı, yoxsa işləməyənə kimsə işləməlidir. Amma halbuki mən gedib hardasa kiməsə 5-10 manat pul versəm, ni verəsəm mənə sosial yardım verəcəklər. Mən bir daha buradan dövlət orqanlarına müraciət edib bildirirəm ki, məni işlə təmin edin. Bizi çörəklə sınağa çəkməyin. Ayıbdır. Biz biz də insanıq. İndi nə olar? Müxalifçilik olanda və yaxud haqqı deyəndə. Yəni biz necə deyim, acından ölməliyik? Yaxşı, bizi qoyduq bir bura. Bu körpə uşaqlarının nə günahı var? Bu körpə uşağı mənim bir qız övladım başa düşmür, atam işdəmir, çörəyi yoxdur. O adam e, yemək istəyir. Uşaq yeməkləri də bahadır. Deməli, onun neçə manata yeməklər alıram, o da heç bir həftə 3 e, gün, 4 gün çəkmir. Mənim də bu qədər pulum yoxdur. O bu mənə köməkliklər eləyir. Yəni mənim 46 yaşım var. Mən indi hər dəfə qapılara gedib ağız açmalıyam. Məsələ ilə bağlı Mingəçevir rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Rayon icra hakimiyyətindən bildirildi ki, Elçin Həsənzadəyə heç bir köməklik edə bilməyəcəklərini və ayrılan yardım və imtiyazlardan vətəndaşın imkanı olmamasına baxmayaraq yararlana bilməyəcəyini bildirdi. Ümid edirik ki, Elçin Həsənzadənin acınacaqlı vəziyyəti aidiyəti qurumlar tərəfindən nəzərə alınacaq və yumşaq kresloda oturub çay qofe içən məmurlar anlayacaqlar ki, onlar şah deyil. Bu ölkədə qanun şahdır.